Bura Şuşa rayonu Turşu qəsəbəsinin ərazisindəki Turşu bulağının. Bu yuxarıdan gedirsən, orada Sovet dövrü artizan vurmuşlar. İndi həmin artizan durbasından saat yarımdan bir gəlir, 7-8 dəqiqə sonra quruyur. Amma bura daima axan kiçik bulağa düşürük. Turşu deyəndə, yəni bəzi insanlar suyun turşu olduğunu nəzərdə tutur. Yəni turşu içməyənlər, görməyənlər, bilməyənlər. Çox incə, yüngül qazlı, təbii qazlı sudur. Çox qəşəng mineral və müalicəvi xarakterli. Ona görə turşu deyirlər. Yəni kiçik qazlı olduğu. Yəni digər mağazində satılan sular kimi sərt qazlı deyil. Təbiət. Bu qədər sərin hava var. Bu dəqiqə yaxşı halda müsbət 15-16 dərəcə temperatur var burada. Çox gözəl. Çox gözəl havası, sərin. Əminəm ki, təxmini saat 7-dən sonra kutka geymək lazımdır. Yoxsa buranın sərinliyindən şəhər adamı tab gətirə bilməz. Bax, bura Turşu bulağının gözüdür, mənbəyidir. Mənim yadıma gələn bu bulaq 300-400 ildir var burada. Bir də ondan qabaq nə vaxtdan su gəlir deyənmər. Yarım saat içirsən. Buradan da bir kiçik çay axır qəşəng. O çayı da bir çəkim göstəreyim. Burada çay ətrafı. Haranı qazırsan bulaq çıxır. Turşu axır. Qəşəng. Burada da gözəl və kiçik bulaqdır. Bunu mən 2 il əvvəl buranı eşəliyib, qazıb belə bir vəziyyət görsün.